İbn Qeyyim rahimehullah öz İğazətül Lehfən adlı kitabında görün nə deyir. Buyurur ki, "Əl-qalbu izə kana fihi marad." Əgər qəlbdə xəstəlik olarsa, mərəz olarsa, "əzəhu ədnə şey minə şübhə əv şəhvə." Ən xırda şübhə və az olan şəhvət artıq ona əziyyət edəcək. Yəni, əgər insanın qəlbində xəstəlik varsa, ona ərz olunan şübhələr ki var, ən xırda şübhə və ən az şəhvət artıq o insana əziyyət edəcək. Ona görə insan daima çalışmalıdır ki, qəlbindəki o xəstəliyi çıxartsın. Yəni, qəlbini müalicə eləsin ki, yəni, qəlbində xəstəlik, o mərəz qalmasın. Ona görə alimlər daim bu duanı edirdilər ki, Allahumma aslih qalbi, Allahumma aslih qalbi, Allahım mənim qəlbimi islah et. Allahım bu duanı Allah subhanahu və ta'ala səndən qəbul etsə, sən xoşbəxtsən. Artıq yəni, sənin qəlbin islah olunsa, yəni, təmizdənsə, orada xəstəlik olmasa, heç bir şübhə və heç bir şəhvət yəni, artıq insana əziyyət verməyəcək.